Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Haber verdiğimiz kimi fevralın 6-sında yerli vaxtla saat 04:17'de Türkiye'nin Kahramanmaraş vilayetinin Pazarcık rayonunda 7.7 bal, saat 13:24'de ise Elbistan rayonunda 7.6 bal yüzündə 2 zəlzələ qeydə alınıb. Təbii fəlakət zamanı həlak olanların sayı 3381 nəfərə, yaralananların sayı isə 20426 nəfərə çatıb. 10 şəhərdə hiss olunan zəlzələ nəticəsində 6217 bina dağılıb. Biqaz Türk mətbuatına istinadən xəbər verir ki, Van 100-cü İl Universitetinin Geofizika Mühəndisliyi Fakültəsinin müəllimi Dosent Doktor Mustafa Tokir zəlzələ ilə bağlı qorxunç xəbərdarlıq edib. Onun sözlərinə görə Kahramanmaraşdakı kimi zəlzələlər dağıdıcı aftershocklara səbəb olur və bu təkanlar hələ bir il davam edə bilər. Bu səbəbdən vətəndaşlarımız çox diqqətli olmalı və evlərinə girməməlidirlər. Yeraltı təkanlar ən azı 6 ay davam edəcək, hətta 1 ildə davam edə bilər. Daha ətraflı aşağıdakı videodan izləyə bilərsiniz.